Arada nə söhbət olub? Deyir, Niyamətdə Musayevlə Bülənd Ərsoy nəsə oteldə qalada üz-üzə gəlib. O gəlib sizə də çatıb o xəbər. Hə, gəlib çatdı. O söhbət nə təhər olub? Həqiqəti danışıram. Hə, həqiqəti danışıram. Tam diqqət. Abi, qurban olum, Moskvada özü yaxşı bir bəhk edən məclisdir. Mən də orada aparıcıyam da, qardaş. Niyamədin müəllim də burada... Ki, qonaq gəlib, yarım saat, bir saat oxuyub gedər. Əslində, mən də buradan getmişəm. Biz orada işləmişəm, mən də buradan getmişəm. Sədətə gəlir, sədətə gəlir. Gəlirəm də. Hə. Orada əl səhmədilər ki, Niyamədin müəllim kimi oxuyun. Mən dedim, ay, qardaş, ey, yox, ey, qardaş, oxu. Deyir, pul, dollar tökülür, düzdür. Məcbur, başqa bir şey oxuram, deyir, yox, ey, yox. Niyamədin müəllim kimi, Niyamədin müəllim, səni kim oxuyacaq? Nə deyəsən, o bir yevsifdir. Hə, mən də fürsət tapdım, gəldim, dedim ki, Niyamədin müəllim, qurban olum, mənlə nə istəyirsən? Deyirəm, deyirlər ki, mənə qulaq as. Bax, bütün əsəblərimə, mən elə harap qoya gedirəm, sən gəlmişsə, nə istəyir? Dedim, cəmat xaş eylər, mən neyiniyim? Eşdən qulaq, oxumanı oxu, andol Allah. Danışım eləsən, sənlə başqa bir danışım. Ay, qardaş, indi mən nətər eləyim? Oxuyuram yavaş-yavaş, elə ürəklə oxu. Oxudum. Orada duet var ki, Bülənd Ərsoy ilə Niyamədin Musayevin dueti var idi. Onu başqa bir məclisə oxumuşdum. Oradan bir nəfər gəlib o məclisdədir, gəl dedi, qadan alım, onu duet elə, onu duet elə. Ay, Niyamədin müəllim yanında mən nətər eləyim, qardaş. İndi mən qısa eləyim bir dənə. Aha. Belə bir şey, hələ bunun axırı var, sonra qırığın oteldə olur. Hə, ha, danışdandır. Yüzünü görmem, sesini duyamam ki, tekrar hayatıma gelmem. Belə bir şeydir, ulan. Sən gözlərimin nuru sarı gözlər ya, sən qəlbimin Allah qızlar. Kaderim böylə yandı, kör oldu. Ay, bilən hər soy, qoy, mən oxuyum, ondan sonra oxuyarsan. Bəliyim, sən oxuma. Burada belə bir... Gedir, oxuyuram. Kaderim böyle seçilmez valla, bir daha gör bil. Ay, bilen ters oy, koy oxuyum, tələsmək ya. Elə belə zarafat o, camaat gülür. Kardeş, mən... Vardı, nə, iştirak, zarafat, yumoniya, mədəm, sonra gördüm, əsəbləşdi. Elə oldu ki, mən də gecə otelə gəldim, gətlə yerləşdilər otelədə. Da mən düşdüm, gəldim, o da xanım dedi ki... Здравствуйте, добро пожаловать. Дедам, вот наш паспорт, пожалуйста, мы здесь, да, будем сегодня ночевать. Бахты. Ой, у вас народный артист, он тоже здесь. Дедам, народ, кого? Гözetim ki, ay, Niyamədin müəllim də burdadır, qardaş. Otağımızda böyrə-böyrə düşdü. Mən də gecə saat 2-dir, gəldim, yıxıldım, yatdım. Səhər tezəndən görürəm, səsi gəlir, oxuyur üstün. Mənim gözlərimin arasında, alo, kiməsə danışır. Bir dənə məni tanarsan, ayran, bir də qara çörək, qara çörək. Qara çörək deyirəm sənə, qara çörək əsəbləşir. Mən də gəldim otelin ağzına, Allahın da olsun. Bu qapısının ağzına gəlirəm ki, girim axşam kına görə özür istəyim ki, Niyamədin müəllim, məclisdir, ziyafətdir. Mən kimi parod edirəm, sevərəkdən parod edirəm. Valla, yəni, gəlirəm qapının ağzına, yox, nə deyim mən ona. Qapının axı döydüm, tıq, tıq. Elə bir ruslar, nə bilin, elə bir... Dur, tamam. Dedim, Niyamədin müəllim, mənə mi? Bu Azərbaycanı da kimsə. Gəldi, açdı belə. Mənlə nə istəyirsən? Yenə sən, yenə sən. Mənlə nə istəyirsən? Girmişəm səri. Deyirəm, Niyamədin mən. Gəl, keç, çoxdu. Keç, gəl. Özə belə futbol qalazadı, keç. Niyamədin, yox, mən elə danışdım, sən mənə qulağa. Sən dünən sırağa gün gəlmişsən bu sənətə. Neçə illər bu sənətdə canımı qoymuşam. Mən icazə verməliyəm ki, dedim, valla, mən sevərətdən, Niyamədin müəllim, mən orada nə bir şeylər ki, tuyət edirəm, parod edirəm, qulaq aç, gör nə deyirəm. Neçə ildir mən Moskvaya gəlib gedirəm, Rusiyanın hər yerinə, mən Sovetin vaxtından, nə, Sovetin vaxtından, dedim, biləmi, Niyamədin müəllim, əsəbləşməyir. Sənin burada sözün düşər, söhbətin düşər, Moskvada istər Rus olsun, istər Tatar olsun, fərqi yox, mənə zəhbur. Məni burada hamı yaxşı tanır. Yəni, biləsən, mən tanımıyam, mən mahlılarım da tanımır da, yəni, biləsən. Ona görə, mən dedim, Niyamədin, Allah köməniz, valla, mənim burada heç problem olasıdır, ola bilər. Məsələn, ola bilər, sən, Niyamədin müəllim fikrimizi oxuyanda da oxuyur. Sən gözlər, danışan da ya danışır. Va, mən sağa deyirəm, elləmə günə ki, sənlə başqa bir danışın. Va, Moskvada mənim söhbətim var. Biraz nəsə belə, Panarovskon getdək elə bir mənimdə. Hə, dedim, Niyamədin müəllim, Allah köməniz olsun, hə, axrın zəf olsun, yaxşı gözəl mahlılar mənim elə, nəsə problemin olsa. Təsəvvüzə gətirdim ki, mənim Moskvada Ruslarla bir problem düşdüm, köhnə bir zavodun zanı fabrikin yanında da, hə, mənə zəf vuram, aylo,
Hayır, bu eşitirəm. Nihamədi müəllim, mələmi fəqandı. Hə, sözündür. Mənim bu ruslarla söhbətim düşüb. Mestafa Alacayna, at, gəlirlər. Mestafa Alacayna, atdım. Nihamədi müəllim gəlir çaşır. On dənə bir maşın gəlir, hamısı qalem vacacım. Düşür, gəl, sağ ol. Saxladı. Dun-dun-dun-dun üçdür. Qalanın özü yaz. Ruslar, hər ruslar. Təsəvvür edin də, yəni, dedik ki, nə pöv. 10 dəfə dedik ki, nə söhbətin olsa, nə söhbətin olsa. Mən də belə təsəvvür eləm ki, mən də ola bilər söhbətin düşər, gəldi bir 20 dəndə. Gəldi, dişdi maşından sonra. Biz kürsətlər, ruslar belə hamısı dayanıb gəlir. Salam mələk. Nəhəməd mələk, bunlar mənə pürqa salıblar. Mən şən... Rusun biri belləsə, deyəsən ki, patologu, mənim şən nəğmən var, eşitməm sən. Oğlum, mən... Nədən deyək? Nəğmən var, özdə. Hə, deyək ki, tük tuta qoy başı. Nədir? Deyək, tutu. Mən tanım, ya Nihamədi Hüseyin, Narod Natiz Azərbaycanı. Какой прав? Он наш, то у вас Максим Гакин, у нас вот Фаган. Он, мы как разговариваем, как поем, он как пародует, как будто я, как будто он. Валла! Подожди. Я патологу диабляти. Ты тоже последнее слово скажи. Надир. Теперь ахрен сөзі дейін. Ахрен сөзі дейін. Ну, олажа. Давай, садись в машину. Последнее слово скажи. Ахрен сөзі дейін. Сен отудырып машина не амәдім, мәлім. Ахрен сөзі не ола білер? Ağlama demir, ağlama demir, ağlasın demir, ölüm demir. Allah razı olsun, teşekkür ederim. Nihamədi müəllimi öpürəm, bağrıma basıram. Alkışlayab bizim Azərbaycan Respublikası xalq qalsın, Nihamədi Hüseyni. Öpürəm, çox sevirəm Nihamədi müəllimi.